Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Gənc qadının öldüyü parkda qərənfillər düzüldü xəbər verdiyimiz kimi Abşeron rayon sakini. 1987-ci il təvəllüdlü Minayə Rasim qızı Nuriyeva ayının 8-də Xırdalan şəhərində yerləşən Heydər Əliyev adına parkdakı karuseldən yıxılaraq dünyasını dəyişib. Medbuat az bildirir ki, parkda gənc qadının vəfat etdiyi hissəyə qərənfillər düzülüb.